Qubadlının təbiəti Azərbaycanın ən gözəl və bənzərsiz mənzərələrdən birini təşkil edir. Cənub-qərb bölgəsində yerləşən bu diyar, dağlıq relyefi, sıx meşələri, dağ çayları və münbit torpaqları ilə tanınır. Rayonun iqlimi mülayim dağətəyi iqlim olduğu üçün burada yaz və yay sərin keçir. Bu da təbiətin rəngarəngliyini daha da vurğulayır. Qubadlı dağlıq bir ərazidə yerləşir və burada Böyük Qafqaz dağlarının davamı olan dağ sıraları görünür. Bu dağlar həm yüksək zirvələri, həm də ətəklərində uzanan geniş yamaçları ilə təbiət həvəskarlarını heyran eləyir. Dağların sərt və qayalıq zirvələri ətrafda əzəmətli bir mənzərə yaradır. Xüsusən də yaz və yay aylarında bu dağlar yaşıl meşələrlə bəzənir. Qubadlının ərazisindən çoxlu sayda çaylar keçir. Bunlar Bazar çay, Bərgüşad, Həkəri, Bəsit çay, Tərtər çayıdır. Azərbaycanda məşhur olan bu çaylar Qubadlının təbiət gözəlləridir. Məhz bu çayların sayəsində Qubadlının bir çox güşələri yaşıl turizm üçün əhəmiyyətli sayılır. Bura Qubadlıdan keçən iki çayın qovuşan yeridir. Həkəri və Bərgüşad çayı. Bərgüşad çayı öz mənbəyini Ərikli dağlarından götürür. Hər iki çay sonda Ara çayına tökülürlər. İki çayın qovuşması burada çox gözəl təbiət mənzərəsi yaradır. Yaxşıca dincəlmək üçün bura əla məkandır. Çayın səsi, yamyaşıl mənzərə sizə burada huzur yaşadacaq. Məkanın gözəlliyi, duyğularınızı, fikirlərinizi xoş əhvala kökləyəcək. Qubadlının bir çox kəndləri Bərgüşad çayı boyunca meşəlik zonada yerləşir və onların əsrarəngiz mənzərələri var. Yaşıl turizm həvəskarlarının bu yerlərə səyahətini təşkil eləmək çox faydalı olar. Qubadlıda meşə zonalarının, çayların mövcudluğu çadır turizminin inkişafına da imkan verir. Bu diyarda mineral maddələrlə zəngin yüzlərlə şəfalı suyu olan təbii bulaqlar var. Mərmər kəndi ərazisində yerləşən 18-ci əsrə aid edilən şirin bulağın buz kimi soyuq suyundan içmək xüsusilə xoşdur. Həm Qubadlıda, həm də ümumiyyətlə Qarabağ bölgəsində bulaqların adla tanınması bir növ adətdir.